أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Eğer siz Allah'a ve hakla batılın ayırt edildiği gün, iki destenin karşı karşıya geldiği gün, kulumuza nazil ettiğimize iman getirmişsinizse, bilin ki, ələ keçirdiyiniz qənimətlərin beşdə biri Allaha, onun elçisinə, onun qohum əqrəbasına, yetimlərə, kasıblara və müsafirlərə məxsusdur. Allah hər şeyə qadirdir. Ələ keçirdiyiniz qənimətləri halal və təmiz olaraq yeyin və Allahdan qorxun. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. Siz qənimətləri götürməyə getdiyiniz zaman səfərdən geri qalanlar, qoyun biz də sizin arxanızca gələk deyəcəklər. Onlar Allahın sözünü dəyişdirmək istəyirlər. De ki, siz heç vaxt bizim arxamızca gəlməyəcəksiniz. Allah əvvəldən sizin üçün belə demişdir. Onlar, xeyr, siz bizə həsəd aparırsınız, deyəcəklər. Əksinə, onlar çox az anlayanlardır. Allahın öz peyğəmbərinə kəndlərin əhalisindən verdiyi qənimətlər Allaha, peyğəmbərə, qohum əqrəbaya, yetimlərə, yoxsullara və müsafirlərə məxsus edilmişdir ki, o, aranızdakı zənginlərin var dövləti olub qalmasın. Peyğəmbər sizə nə verirsə, onu götürün. Nəyi də qadağan edirsə, ondan çəkinin. Allahdan qorxun. Həqiqətən Allah şiddətli cəza verəndir.